Salam əziz idman sevərlər, Fotopolisin növbəti buraxılışı efirdədir. Bugünkü qonağım Azərbaycan millisinin voleybolçusu Ceyran İmanovadır. Necəsən Ceyran? Yaxşıyam, sağ olun. Siz necəsiniz? Yaxşıyam, məşqlərinizə keçir. Yaxşı, gördüyünüz kimi. Əsas hədəf nədir? Əsas hədəf indiki, yəni bildiyiniz kimi artıq milli komandanın məşqlərimiz gedir. Əsas hədəf Avropa Liqasına hazırlaşırıq. May ayının 19-u başlayır oyunlar. Məşqlərdə Faiq mənim də gördük, Faiq Qarayevi. Yəni biraz əsəbi də olur məşqlərdə. Sənin aran necədir onunla? Mən çalışıram əslində hər şeyə pozitiv baxım. Yəni o əsəbi olsa da belə çalışıram o neqativi öz üzərimə götürməyim. Çünki hər şeyə, yəni bir idmançı olaraq deyirəm, hər şeyə fikir verdikcə daha da pis olur məşq prosesi. Ona görə çalışıram ki, hər şeyi pozitiv qəbul edeyim və məşqimə davam edeyim. Eşitdiyimə görə, yəni səni Valeriya Məmmədovaya oxşadırlar. Nə bilim, həm xarici görünüş olsun, siz ikiniz də boy olaraq voleybolçu kimi çox da hündür deyilsiniz. Oyun baxımından, həm də dəstək olur sənə, səhv eləmirəmsə. Belə deyim də, əlbəttə ki, o Valeriya Məmmədovanın təcrübəsi məndən çoxdur. Artıq neçə illərdir o milli komandanın şərəfini qoruyur. Lazımınca, yəni, belə deyim, oyunlarda da özünü göstərib, belə məşq proseslərində də, yəni, həmişə mənim kumirim olubdur. İndi, belə deyim, özüm artıq, demək olar ki, profesional, yəni, o artıq voleybolçu deyərdim, bəlkə də yəqin ki, sayılıram. Ona görə biraz kumir deməyim düz çıxmaz ona. Amma əvvəllər, yəni, kumirim olub, həmişə oyunlarını izləyirdim, çox sevirdim onu. İndi də əlbəttə ki, bəli, mənə dəstək olur, yəni, köməkliyi göstərir, nəsə, yəni, məşq proseslərində nəsə bir səhvim olanda düzəliş edir. Voleybolçu xanımlardan rəfiqən var? Var. Kimdir? Ən yaxın Ayşən Abdulazimova, yəqin tanıyırsınız. Bəli, bizim qonağımız olur. Ən yaxın olduğumu, çox yaxınım yəni. Bu yaxınlarda ailə həyatı qurdun, tez-tez səfərlərdə olursunuz, yığmada da. Hansı bir problem yaradır sənə? Ailə həyatı hələ yeni qurmuşam, 4 aydır. Amma bu mənə heç bir narahatçılıq törətmir, niyə görə? Çünki həyat yoldaşım da, yəni, belə deyim, İşlə bağlı, o da yəni burada olmur, xaricdə işləyir. Ona görə elə çətin, bəlkə də burada olsaydı, ola bilərdi nəsə bir çətinliklər olsun, amma hal-hazırda heç bir çətinliklər yoxdur və düşünürəm də ki, olmayacaq, çünki elə bir ailə deyirlər, həm də özü də elə deyil. Səfərlərdən danışmışkən, siz elə komanda ilə çox səfərlərdə olursunuz da, bəs orada maraqlı hadisələr nə baş verib? Yəni, siz xanımlar çox olursunuz, yəqin ki, maraqlı, gülməli hadisələr olub. Elə hadisələr həqiqətən dəhşət çox olur. Yəni, komanda yoldaşlarım ən yaxın olduqlarım. Yəni, belə onlarla avtobusda, xarici ölkədə yəni nəzərdə tuturam, avtobusda məşqə gedəndə və yaxud da oyuna gedəndə avtobusda çox hadisələr baş verir. Biz demək olar ki, bütün yolu ancaq gülürük. Çünki hətta bir-birimizə baxanda ciddi ola bilmirik, ancaq gülürük demək olar. Yəni, belə maraqlı olur. İdmandan kənar sevdiyin işlər nədir? İdmandan kənar, yəni bir hobbi olaraq yəni soruşursunuz. Əlbəttə kitab oxumaqdır. Musiqiyə qulaq atmaq, karaoke çox sevirəm oxumaq. Hətta heç yerə yəni getmədən belə evdə də olur. Məsəl üçün, qoyuram mahnılar, başlayıram oxumağa və xarici mahnıları çox sevirəm. Yəni, dillərə çox böyük həvəsim var. Hansı dillər bilirsiniz? Azərbaycan, Türk, Rus, onlar öz yerində ingilis dilini bilirəm, bir də ispan dilini özüm öyrənirəm. Yəni, müəllim yanına getirəm özüm, bəli, proqramlarla, proqramlar tapmışam, yəni onlarla öyrənirəm özüm. İspan dilini yəqin İspanyada tez-tez gəlirsən. Xeyr, İspanyada heç bir dəfə də olmamışam, amma o dilə çox böyük simpatiyam var, çox xoşum gəlir o dildən və istəyirəm ki, Azərbaycan dilində danışdığım qədər olmasa da, amma heç olmasa o səviyyədə danışa bilim ispan dilində. Bəs bu getdiyin ölkələrdə ən çox hara xoşla gəlib, yəni harada istəyirsən, mən burada yaşamalıyam. Hansı şəhər? Çexiyadan, Praqadan çox xoşum gəlmişdi. Fransiya, ən çox xoşuma gəlmiş Sloveniya, Maribor şəhərində biz ora tez-tez gedirik. Hətta bu yaxınlarda yəqin ki, təlim məşq toplanmışına da ora gedəcəyik.
Çox gözəl havası var, yaşıllıq. Fotoplus verilişinə baxmışsan yəqin ki, biz idmançıların obrazlarını dəyişirik. Bu dəfə də qonağımız sənsən, biz sənin obrazını dəyişəcəyik. Biz indi yollanacaq, Natavan Əliyeva ilə görüş olacaq dizaynerlə. Elə orada həm tanış olarsınız, həm də məsləhətlərini verər sənə hansı obraz daha çox yaraşar. Çox gözəl. Hazırda Yarat Müasir İncəsənət Mərkəzindəyik. Birazdan dizayner Natavan Əliyeva ilə görüş olacaq. Vaxt itirmədən biz də gedək eləmiş tutaq. Xanım qonağımız voleybolçu Ceyran xanımdır. Çox gözəl, çox gözəl. Çox şadam. Ceyran, sən də yəqin artıq tanıdın, qulaq astın. Tanıdım, əlbəttə qulaq astım. Yəni, mənim üçün həqiqətən çox xoş oldu. İlk dəfə idi, sizi dinləyirdim. Motivasiya verirdiniz belə, həqiqətən. Çox sağ olun. Belə səndə ideya yaranmadı ki, idmanı atıb moda ilə məşğul olasın? Yox, elə ideya yaranmadı, amma danışığınızdan belə pozitivliyi yağır. İnsana həqiqətən çox... Ürəkdən insan istəyir qulaq assın sizə. Ümid yaranır. Bəli. Natavan xanım, sizin idmandan aranız necədir? O, çox gözəl. Mənim anam profesional idmançıdır. Aha. Ona görə uşaq vaxtından mütləq hər səhər idmana getməliyik. Hansı idmanlar? Xudorsinə gimnastika. Aa, bəli, master sportda. Əla. Moskvada. Bəs bizim idmançımıza nə məsləhət görərdiniz? Birisi də bizim verilişimiz idmançıların obrazlarını dəyişir. Hər dəfə onları fərqli tərzdə göstəririk. Bu dəfə də qərara gəldik ki, sizlə iş birliyi eləyək. Çox sağ olun. Ona görə də bugün buradayıq. Təşəkkür edirəm sizə. Qiymət verdiniz mənim işlərimə. Bu cür gözəl xanıma biz çox maraqlı bir obraz qura bilərik. Məndə milli geyimlər var və mən belə görürəm ki, çox gözəl kompozisiya qurmaq olar. Yəni, ilk baxışdan, məsəl üçün, nə deyə bilərsiniz, yaradıcı insan kimi, mən, məsəl üçün, bu simaya, bu xanıma bunu yaraşdırardım. Bu xanıma hər şey yaraşar, o sözsüz. Amma mən öz obrazımda görürəm, bir dənə gözəl bir çalma geyindirərdim ona. Aha. Kolleksiyamdan bir dənə giyim geyindirərdim və mənim təzə kolleksiyada ayaqqabılar var, xalçadan toxulmuş. Bəli, görmüşəm onları. Onu da geyindirərdim və məncə çox gözəl obraz alınardı. Sport və fashion çox gözəl olardı. Həm də ki, tarixi giyimlər oldu. Sizin, yəni, mən bildiyimə görə kolleksiyanız da var, hansı ki, yəni, yığırsınız, bax, gözünün geyimləri. Bəli, 19-cu əsrə. Onlardan da nəsə istifadə edirsiniz, yoxsa onlara toxunmaq olmaz? Sözsüz ki, onları çox belə istifadə olmaz. Şu arxasında saxlayırsınız, toxunmaq olmaz. Bəli, amma onlara oxşar bir də geyimlər var, hansıları ki, biz istifadə edirik və mütləq biz onları... geyindirəcəyik bir gözəl xanıma və ən gözəl obrazda onu göstərəcəyik. Ceyran, sən yəqin ki, gördün artıq da bir neçə rəsimlərdən ki, nə tip geyimlərdir də. Yəni, özü hazır hesab edirsən buna ki, o cür ayaqqabını, yəni elə bir şalvarı və s. geyinə bilərsən. Yəni, sevirsən mi dəyişikliyi? Çox sevirəm. Yəni, adətən idmançılar demək olar, əksər hallarda ancaq belə sport stili sevirlər idman geyimlərini, amma mən əksinə klassik geyim, yəni sevirəm dəyişikliyi, fərqliliyi. Onda maraqlı. Obrazları dəyişdirmək. Bəli, bəli, çox sevirəm. Çox gözəl. Məncə bizdə bir gözəl, maraqlı proyekt alınacaq. İnşallah. Mən də onu ümid edirəm. Çox şad oldum. Mən də çox şad oldum. Siz sağ olun. İnşallah. İdeyalarımız boldu. Onda sizin qalereyazda görüşərik. Görüşərik.
salam, hoş gəlmişsiniz. Çox sağ olun. Nə qəşəng gözəl yerdir, çox maraqlı. Çox sağ olun, çox sağ olun. Oo, Nata da buradadır. Salam, hoş gəlmişsiniz. Nata, sənin qriminə məşğul olacaq. Hansı obrazdan başlayacaq? Bizdə obrazı ilə. 19-cu əsr. Aha. Məncə bu xanım üçün biz bir dənə gözəl obraz seçmişik. Və Nata ona uyğun bizə... qrim. Makyaj kömək eləyəcək. Birinci makyaj belə çox yüngül alacaq. Sonra da nəsə tvorçiski eləyəcək. Onda vaxt itirmədən başlayaq. Qoy sir qalsın. Da. İşimizi görək, sonra baxarsınız. Onda başlayaq. Başlayaq. Baxın, tanıdınız. Ceyran öz-özünü güzgüdə görsə tanımayacaq məncə. Nə deyərdin? Hələm görəyib. Onu mən sənin bir neçə şəkili çəkim, bax. Əvvəl 19-cu əsrdə xanımlar göstərmirdilər öz əllərini. Aa. Və bu cür formada gizlədirdilər. Bu geyim Naxçıvan geyimidir. 19-cu əsrin köhnə, tuman, küləçə, bu cür, kəlahayı. Məncə, siz özünüzü necə hiss edirsiniz? Bir dənə onu deyə bilərəm ki, təsəvvür eləyə bilmirəm ki, əvvəllər yəni qadınlar necə bu qədər geyimi, hətta yayda da bildiyimə görə geyinirdilər də. Yəni, çox maraqlı. Mən ən çox ayaqqabılarım maraqlı gəlir, buradan baxıram. Belə onu da göstərək. Düzdür, ayaqqabılar biraz müasirdir. Onu daha... müasir həyata keçirmək üçün biz kablukun üstündə corabları toxmusuz. Onu bir neçə fotoğu çəkək. Özündə bax gör. Yaxşı. Özünə göstərim. Tanıdınız mı siz özünüzü? Yox, tanımadım. Natan, bu nə qədər vaxtda bu qədər yəni, aksesuarları, nə buranı belə hazırlamışsınız? Demək olar ki, elə 15 ildir mən yığıram kolleksiyamı. Yavaş-yavaş gəzirəm bütün rayonlarda. Mən tanıyırlar hal-hazırda, kimdəsə qədim əşyalar olanda yaxınlaşırlar, göstərirlər və əgər mənə lazım olan bir əşyadır, mən onları alıram. Yəqin ki, başqa əşyədə yoxdur bunlar, yəni yalnız sizdə. Sözsüz ki, eyni şeylər hal-hazırda çıxmır. Qədim əşyalar belədir ki, nadir halda tapılan bir əşyalardır, ona görə bəlkə də kimdəsə ola bilər, amma hal-hazırda çalışırıq ki, bizdə olsun. Da mənə çox təəccübləndirdi. Ceyran, gördün özə? Gördüm. Özümü elə bir ki, döyüş meydanında hiss eləyirəm. Doğrudan da... sporta yaxın bir şeydir. Amma bu sırf yəni sizin öz kolleksiyanızdır. Hamısını öz-öz fikirləşmişsiniz. Bəli, bəli. Bu müasir geyimdir. Sözsüz ki, həmişə qədim əşyalardan həvəslənib, zövq alıb müasir geyimini fikirləşirəm.
Və sözsüz ki, siz yəqin fikir verdiniz ki, bəzi yerlərdə yenə də qədim ornamentlərdən, rənglərdən istifadə eləmişəm. Yəni, siz haradasa mesaj çatdırmağa çalışırsınız. Bəli. Ki, yəni, küçədə də insanlar belə qiyinə bilərlər, yəni qədimi ilə müasiri sintez eləmək. Yəni, istəyərdim mi harasa belə qatılmaq? Niyə də olmasın, əgər yaraşırsa. Ümumiyyətlə, necə baxırsan, yəni fərqli qeyim tərzinə, daha çox hansı qeyim tərzlərindən istifadə edirsən? Belə deyim də, həmişə yəni idmanda olduğumuz üçün idman formalarında oluruq. Amma mən çalışdığım qədər idmandan kənar çalışıram klassik geyimlər, yəni hansı nə bilim belə don, yubka, yəni idmandan kənar, yəni sport stili olmasın. Başlayaq, onda mən sənin fotolarımı çəkim belə. Üzü cüzgünə biraz ciddi elə. Keçdincə, yaxşı gəlmişsən. Bağışlayın, çəkilişiniz gedir. Xoş gördük, Cərəxan. Salam. Aa, tanırsınız hətta. Cərəxan. Amma bir dəqiqə, bir dəqiqə. Hazır gəlmişsən, mikrofonu qoşaq. Əslində, mən gəlmişdim. Sən onsuz da başqa cür tutmaq olmur da, iş yerdə. Haradan gəlirsən, niyə gəlirsən? Əslində, gəlmişdim. Axşam bir konsert var, ora... Bir kurtka, gödəkçə. Təzə nə xəbər var, mahnı, ora, bura. Axırıncı mahnının doğrudan da tutuzdurdu, necə deyərlər. Çox sağ ol, təşəkkür. Təzə mahnılar var, yeni proyektlər var, təzə mahnılar olacaq. İki yay mahnısı gəlir. Aha. Adı? Biri demək, Miami-yə biletim var və biri də Amor. Xeyirli olsun. Cənan, sən belə nə deyərdin, musiqiyə marağın, Samiri yəqin səni tanıyırdın, çünki Samir səni tanıyır. Tanıyıram, əlbəttə musiqiyə marağım da həqiqətən çoxdur. Yəni, karaoke çox vaxt oxuyuram, yəni oxumağı sevirəm. Səsim olmasa da, yəni başımı alladıram. Nə oxuya bilərsən? Mən. Burada Samir idmançı obrazı, sən müğənni. Nə bilim. Hansı mahnını daha çox oxuyursan? Daha çox xarici mahnıları sevirəm, əslində, yəni karaoke oxuduğumda. Amma Azərbaycan mahnılarını da əlbəttə çoxlarını bilirəm. Nə oxuya biləz, bir yerdə bir dənə fikirləşin. Belə o qədər indi ağlıma bir dənə də mahnı gəlməyəcək. Həmişə belə olur, məndə də belədir. Kimsə deyir, bir dənə mahnını oxudur. O qədər amma mahnı var, sevirəm. İndi ağlıma gəlməyəcək. Bütün mahnılar yaddan çıxır. Yox, sənin də yox da, sənin də yaddan çıxmalı deyil də. Mən ümumiyyətlə söz yadda saxlaya bilmirəm. Könlüm sənin əsirin, qəlbim sənindir, yar. Qəlbim sənindir, bom, bom, bom. İnsaf eylə xoş sözlə, məni gəldindir, yar. Məni gəldindir, söylə nədir bu ədalar. Bu iş və bu naz gedər bir gün bu gözəllik sənə də qalmaz. Çox gözəl. Təşəkkür edin. Bir gün birgə gedəlik karaoke. Məsələn, sən öz repertuarın olan axırıncı mahnı, yəni hər yerdə hitdə, onu oxuyasan bəlkə biz üçün. Malaca verirsən. Belə İnstagramda da görmüşəm ki, oturub oxursan, istəmə belə oturdum. Yox, yox, yox. Qayıt, evim sənsiz, sükut boğur, mən sənsiz. Yorğun düşüb, qəlbim sevgisiz. Qayıt şəhər, darxır bizsiz.
Həla. Çox sağ olun. Buradasan. Yəqin ki, Samirə də milli bir şeydir, nəsə, hə? Milli bir. Bir dənə bizim göcəkçəmiz var. Mənə yaraşan. Sözsüz ki. Qəlbim sevgi. Bəyənmədin, deyə sənə baxıram. Əladır, rənginə baxıram. Darxır bizsin. Bu Natəvan xanımı da hər şey sintezidir də, müasirliklə qədimilik. Bunu da giyindir. Güzgəyə baxmayın. Süpersən. Ehtiyac yoxdur, şəkillərdə görərsən. Onu sizə inanmıram. Bizdə hər şey mixdir, bəlkə... Bu giyimdədir bir dənə mahnı oxuyasın bizə. Müasirlə muğam qarışan. O, müasir. Nəsə belə bir şey. Milli... Müasir özüm. Ay, bi xəbərlər nə bilir, ləhçəy xanəndə nədir? Bi xəbərlər nə bilir, ləhçəy xanəndə nədir? Əhli hal olsa bu söz, qədirdə milyar nə dəyər? Musiqiyə, nəşəsimin sevgili cana nə dəyər? Hamı sakit belə, çox doğru. Əslində, belə çox oxumuram belə şeylər, amma sizi oxutdurdunuz. Bizim verilişlərdə idmançılar da oxuyur, yəni müğənnilərlə oxumalıdır. Müğənnilər də gələr idmanla məşğul olsun. Top yoxdur. Hansı bir idmana marağım var? Hansı bir idmana marağım var? Əslində, mənim uşaqlıqda marağım var idi. Güləşə və karatədə. Məşğul olmuşsan? Bəli. Kung-fu ilə məşğul olmuşsan. Haradasa il yarım, iki il məktəb vaxtı kung-fu ilə məşğul olmuş. Zarafat eləməyin ondan. Bax belə, bu da bugünkü Foto Plusunun sonu. Hər birinizə təşəkkür edirəm, vaxt elədiniz, gəldiniz. Natəvan xanım. Çox sağ olun. Əsas çox sağ olun demək istəyirdim sizə. Bu gözəl proyektə iştirak elədik. Çox maraqlı və təsəvvür edirəm ki, hamımızın xoşuna gəldi. Biz sizdən razı qaldıq. Ceyran, sən nə deyərdin? Mən də sizə və əlbəttə ki, ilk növbədə Natəvan xanıma təşəkkürümü bildirəm və Nata xanıma təşəkkürümü bildirirəm ki, mənim obrazımı dəyişdilər və həqiqətən özüm də özümü tanımadım. Nata bizim əvəz olunmaz qrimyarımız. Hamaya çox sağ ol demək istəyirəm. Bugün həmişəki kimi hər şey əla oldu. Bir də sənə çox sağ ol deyirik. Samir isə sürpriz oldu bugün. Mən üçün lap əla oldum. Mən gəldim, təsadüfən gördüm çəkilişi. Çox xoş oldu, doğrudan da təşəkkür edirəm bunun üçün də. Çox sağ olun. Ceyran xanımı yaxından tanımaqdan şad oldum. Hər birinizə təşəkkür edirəm, çox sağ olun. Bir daha hepinizə təşəkkür edirəm. Çox sağ olun. Gələn görüşlərə qədər sağ olun. Sağ olun.